Bir müddət bundan öncə bələdiyyələrin birləşdirilməsi ilə bağlı bir məsələ müzakirəyə çıxarıldı. Təkliflər də irəli sürüldü və nəhayət bir qərar qəbul edildi. Belə ki, ötən gün Prezident İlham Əliyev Azərbaycan Respublikasında bələdiyyələrin siyasında dəyişiklik edilməsi barədə qanunu imzaladı. Bələdiyyələrin birləşməsi yolu ilə yeni bələdiyyələr yaradıldı. Yaxşı, bələdiyyələrin sayı kifayət qədər olduğu üçün təbii ki, bu siyahıda hər birini ayrı-ayrılıqda sadalaya bilməyəcəm. Ancaq sadəcə müəyyən bir qismini istərdim. Xüsusilə də yəni paytaxtdakı bəzi bələdiyyələri qeyd etmək istərdim. Bakı şəhərində Xəzər, Qaradağ, Pirallahı və Səbail rayonları üzrə təbii ki, yeni bələdiyyələr yaradıldı. Bəs yaxşı, bələdiyyələrin birləşdirilməsi bizə nə verəcək və bizdə hansı problemləri bir qədər azaldacaq? Buna istərdim toxunaq. Studiya qonağımız var. Bələdiyyələrin fəaliyyətinin təbliği İctimai Birliyinin sədri Vüqar Tofiqli bizimlədir. Xoş gəlmisiniz Vüqar bəy. Sağ olun, təşəkkür. Artıq müzakirələr də yekunlaşdı, qərar da təsdiqləndi, qüvvə mindi artıq deyə bilərəm və müəyyən bir hissəsini mən sadaladım paytaxtdakı, çünki kifayət qədərdir. İlkin olaraq başlayaq, bu bizə nə verəcək, gələcəkdə bizə nə gözləyir, üstünlükləri və digər tərəflərindən bir qədər sonra danışarıq. Ancaq say olaraq istərdim, əvvəl nə qədər bələdiyyəmiz var idi və indi yenilənən bələdiyyələr, yəni birləşmədən sonra neçə bələdiyyə fəaliyyət göstərəcək? Demək, 1999-cu ilin dekabrında ilk bələdiyyə seçkilərində ölkəmizdə formalaşdırılan bələdiyyələrin sayı 2667 idi. Və ondan sonra bu say düz 2736-ya qədər artıldı növbəti proseslərdə, mərhələlərdə. Amma çox təəssüf ki, sonradan bu gedən proses, aparılan fəaliyyət, göstərilən o rəqəmlər onu göstərdi ki, yəni bu say çoxluğu müəyyən problem yaradır və bunun heç bir elə bir əhəmiyyəti olmur, belə deyək də. Ona görə 2009-cu ildə artıq ilkin olaraq 1000 bələdiyyə birləşdirildi və 14-cü ildə seçkilərdə isə bu daha 100 bələdiyyə birləşdirildi və nəticə etibarilə həmin dövrdə artıq Azərbaycanda bələdiyyələrin sayı 1606-ya düşür. Amma sözsüz ki, bugünləri Azərbaycanda, yəni Azərbaycan kimi ərazisi olan, əhalisi olan ölkələrdə olduğu kimi, Azərbaycanda da bu demək bələdiyyələrin sayı kifayət qədər çoxdur. Yəni 1606 sözsüz ki, kifayət qədər çoxdur. Ona görə dövlətin ümumiyyətlə bugünə kimi, demək ki, Azərbaycan bələdiyyələrin inkişafı ilə bağlı bir çox addımlar atdığı göz qabağındadır və birləşdirmə ilə bağlı da olan məsələ sözsüz ki, nəticə itibarilə bələdiyyələrin inkişafına, bələdiyyələrin daha səmərəli fəaliyyətinə söykənən bir addımdır və düşünürəm ki, dönəmlər cənab prezidentin imzaladığı həmin fərman bir tarixi bir hadisədir və bələdiyyələrin perspektivdə daha yüksək şəkildə inkişafına və onların seçicilərinə və vergi ödəyicilərinə göstərdiyi xidmət səviyyəsinin artırmasına yönəlik bir addımdır. Aha, buna bir qədər sonra daha detallı toxunarıq Vüqar bəy. Dediniz 1606 idi, indi azaldıldı. 685 nəzərdə tutulur ki, hazırda 685 bələdiyyə formalaşdırılsa, yəni artıq seçki günü, indiki növbəti seçki prosesində 685 bələdiyyənin formalaşdırılması nəzərdə tutulur. Artıq qəbul edilmiş qanuna görə. Bəs yaxşı, Vüqar bəy, azaldılma, yəni sadəcə bu rəqəm çoxluğuydu və ya bizim ölkəyə, əhalimizin sayına görə azaldılmayıb deyə düşünürəm. Yəni sadəcə əsas səbəblərdən biri bu deyil deyə düşünürəm. Digər hansı məsələlər var idi ki, məhz buna görə biz bələdiyyələrin birləşdirilməsinə, azaldılmasına getdik. Mən bir neçə məqamı toxunmaq istərdim, fürsətdən istifadə edib. Demək, Azərbaycan bələdiyyələrinin bu günləri müəyyən uğurları ondan ibarətdir ki, cəmiyyət artıq bələdiyyəni bir struktur olaraq tanıyır. Pis yaşından söhbət getmir. Bir struktur olaraq, bir yerli orqan olaraq tanıyır və bir çox hallarda müəyyən problemin həlli ilə bağlı da konkret olaraq bələdiyyəyə müraciət edir. Amma təəssüf edirəm ki, demək 1606 bələdiyyənin bu günləri demək olar ki, həmin o birləşdirilməyə düşəcək hissəsi ki, var ki, hansı ki 900-dən bir qədər artıqdır, onların böyük bir hissəsinin, 90%-dəki hissəsinin bank hesabı bağlıdır və kifayət qədər də əmək haqqı borcu yaranıbdır bugünə kimi. Və indi istəsən bir neçə məqama toxunmaq istərdim, icazə versəyiniz. Bəl, bəl. Demək, indi siz təsəvvür edin ki, Daşkəsəndə 19 bələdiyyə formalaşdırılıb. İndiyə kimi, ya bu günlər faktik olaraq fəaliyyətdədir və 19 bələdiyyənin il ərzində əldə elədiyi maliyyə vəsaitinin 23-cü ildə maliyyə vəsaitinin həcmi 65 min manat olub, təsəvvür eləyin. Yəni bu ay ərzində gəlib düşür 285 manat, yəni iş minimum əmək haqqı da düşmür. Yəni bununla biz hara gedə bilərdik? Və yaxud da başqa bir lirikdə 29 bələdiyyə formalaşdırılıb, 23-cü ildə 1 qəpiyyət olsun manat vəsait toplaya bilmiklər bu 29 bələdiyyə. Və yaxud da digər bələdiyyə, və yaxud da Qobustanda
16 bələdiyyə mövcud olubdur. 58.800 manat borc demək maliyyə vəsaiti toplayıblar. Ay ərzində bu düşəndə böləndə ay ərzində 306 manat pul vəsaiti deməkdir. Yəni bu məqamlar və ya o Xızırın özündə yəni çoxsaylı belə məqamlar var ki, həmin o fəaliyyətdə olan, yəni formalaşdırılan bələdiyyələr fəaliyyətsiz şəkildə qalıb, hər hansı bir addım atmaq imkanı yoxdur və borc da getdikcə artır. Və bu günlər bu vəziyyətdən çıxmaq üçün dövlət və hökumət tərəfindən bu addım atıldı ki, o fəaliyyət səmərələşdirilsin, təkmilləşdirilsin, sonra və ən əsası xərclər azaldılsın və maliyyə mərkəzləşdirilsin, təmərküzləşdirilsin. Ki, tutalım ki, 4-5 bələdiyyə hərəsi tutalım 5 manat xırda nəsə bir sayı toplayırsa və heç bir iş görmürsə və bu da əməkliyə yönəldilirdisə, amma bugünlər artıq o birləşdirməklə, demək, maliyyə vəsaitini birləşdirməklə, heç olmasa az vəsaitlə hər ayda tutalım ki, konkret olaraq bir bələdiyyə ərəsində, bir kəndin ərəsində hər hansı bir adım atmaq mümkün idi. Yəni, bu məqamda götürəndə bu çox belə yerində atılmış addımdır, yəni belə vəziyyətdən çıxmaq üçün, yəni mövcud problemlər aradan qaldırması ilə bağlı demək, atılması nəzərdə tutulanların səsində ilkin olaraq budur. Düşünürəm ki, bu proses davam etdirilməlidir, çünki ona görə ki, birləşdirmə nəticəsində yarana biləcək məqamlar da var. Nədir o? Demək, biz çox istərdik ki, çox məsələn şəxsən mənim arzum odur ki, yeni yaranacaq həmin o 685 bələdiyyə sıfır borcla yaransın. Yəni, bugün nəzərə alaq ki, bugün mediyada da səsləndi, sizdə də mövzu müzakirə edildi. Demək, Azərbaycan bələdiyyəsinin dövlət sosial müdafiə fonduna olan borclar var. Bu da kifayət qədərdir, 7 milyonun yaxın idi. Bəli, 8 milyon bir rəqəm səsləndirildi. Yəni, 7 milyon ətrafında deyək də. Yəni, bu necə yaranıbdır? Biz bunu hiç maraqlanmışıq mı? Bu, hansı formada yaranıbdır? Bugün o bələdiyyə sədrləri, yəni hansı ki o 5-10-cu illər arasında yaranmış borçdur bu. Bugünkü seçilmiş sədr onun müəyyən mənada cavabiyyət deyil, niyə daşımalıdır? Və yaxud da o bələdiyyə o vəsaiti niyə vaxtında tələb eləmiyiblər, vaxtında 20 il keçəndən sonra tələb elinir? Yəni, burada müəyyən və yaxud söylədiyim kimi, demək, ümumiyyətlə bələdiyyələrin inkişafı naminə bir xüsusi bir bələdiyyədə proqram hazırlanmalıdır və düşünürəm ki, həmin bu atılmış addım, yəni bu birləşdirmə o proqramın tərkib hissəsindən biridir və davamlı olaraq o problemləri, mövcud olan problemlərin aradan qaldırmasına bağlı da addımlar atılacaq və o cümlədən də o borcun silinməsi ilə bağlı. Yəni, əsas məsələ təbii ki, bələdiyyələrin dövlət olan borcundan gedir. Dövlət sosial müdafiə fonduna olan borcundan gedir. Bəs yaxşı, siz təklif edirsiniz ki, və siz deyəndə ümumiyyətlə, bələdiyyələrlə bağlı bir məsələdə borcun silinməsi təklif olunur ki, sıfırdan başlanılsın və fəaliyyət də ona uyğun şəkildə daha yaxşı və ya müsbət yöndə ilərləsin deyə məqsəd budur. Bəs buna gediləcəkmi? Yəni, mümkündür mü? Düşünürəm ki, burada rəsmi şəxsdə bundan bağlı artıq konkret təkliflər irəli sürüldü. Sözsüz ki, burada vətəndaşa ödəniləcək məsələdir bu. Müəyyən mənada belə deyək də, o müəyyən addımlar atıla bilər bundan bağlı, xüsusi konsepsiya hazırlana bilər, yəni müəyyən borcların silinməsi ilə bağlı və yaxud da faizlərin silinməsi ilə bağlı və yaxud da nəsə dövlət güzəşdi şəkildə müəyyən hansısa formada dəstək göstərə bilər bu prosesin borcun silinməsi ilə bağlı. Yəni 1300 bələdiyyənin 8 milyona yaxın təxminən borcunu tamamilə silmək mümkün olmasa da müəyyən bir addımlar atılsın. Yəni o, belə deyək də, demək dövlət özü tərəfindən o borcu ödəyə bilər dotasiya şəkilində. Bağlana bilər və yaxud da faiz silinə bilər və yaxud hansısa bir adımız formadasa o borc silinə bilər və nəticə itibarilə biz gedib səs verdiyimiz bələdiyyədən hər hansı bir konkret adım da gözləyə bilərik. Yəni, bu günləri özü də görürsünüz ki, və bu günləri çox belə möhtəşəm günlər yaşayırıq ki, COP29 keçirildi. Bu möhtəşəm bir tədbir idi və nəzərə alaq ki, bu elə bir ki, Qarabağdakı qələbəmizdən sonra növbəti bir qələbə də məhz bu tədbirin, belə bir möhtəşəm tədbirin, möhtəbət tədbirin ölkəmizə keçirilməsidir. Siz təsəvvür edin ki, o proseslər ərəfəsində Azərbaycan bələdiyyəsi də bu prosesə öz töhfəsini vermiş olmaq. Çoxsaylı minlərlə ağaçların əkilməsidir, təmizliyin saxlanılmasıdır, müəyyən addımlar atılmasıdır, parkların salınmasıdır, müəyyən yaşıllıq zolaqlarının salınmasıdır, istəyir Nərimanov rayon olsun, istəyir digər bələdiyyə Nəsimi olsun, istəyirsə də Səbail olsun, istəyirsə də Xətai bələdiyyəsi olsun. Yəni demək istəyirəm ki, bu addımlar ki var, bələdiyyələr tərəfindən atılır. Amma biz seçkidən sonra o prosesi digər tutalım ki, bələdiyyələr atmasını istəyərik ki, atılsın və vətəndaşın da qaldırdığı problem öz həllini tapmış olsun. Yəni borcla yeni fəaliyyətə başlasa bələdiyyə yenə də xeyir olmayacaq vətəndaşımız. Qalacaq və burada bir əlavə bir haşiyyə çıxım ki, yəni 23-cü ildə Azərbaycan bələdiyyəsinin dotasiyasız büdcə gəliri 48 milyon manata yaxın olubdur. 48 milyon manata yaxın. İndi siz təsəvvür edin ki, Azərbaycan bələdiyyələrinin həmin o saydığımız o 1606 bələdiyyənin cəmsi 7 bələdiyyənin ümumi büdcə gəliri 10 milyon manata yaxın olubdur.
Demək, fikir verin, ümumi büdcənin harcısı bir 25%-ini, 20-25%-ini məhz həmin o 17 bələdiyyədir. Hansılardır? Xətaydı, Nərmanovdur, Səbaildir, Yasamaldır, Nəsimidir, Xırdalandır və Sumqayıtdır. Təsəvvür edin, 7 bələdiyyənin büdcə gəlir 10 milyon imaya yaxındır. Yəni, biz çalışmalıyıq ki, digər bələdiyyələrin də, həmin o yaradacağımız o 680 bələdiyyənin də büdcə gəlir bu istiqamətdə olsun. Və burada da müəyyən problemlər var. O problemin də öz təlini tapmalıdır. Bu arada, Vüqar bəy, dedik düzdür, borçdan qurtulaq və vətəndaşlarımıza daha yaxşı xidmət göstərmək adına birləşdirməyin əsas istiqaməti, məqsədi buydur. Bəs başqa bizə nələr verə bilər bələdiyyələrin birləşdirməsi? Bələdiyyələrin birləşdirməsində səmərəlilik artıracaq. Yəni, mən söylədiyim kimi, əlavə xərclər məsələsi var orada. Xərclər məsələsi azalacaq və maliyyə təmərküzləşməsi prosesi başa çatacaq və mən bu günləri, indi deyidim, 48 milyon manat ətrafında büdcə gəlir olur. Məsələn, bu günləri istəyir administrasiya müvafiq sektoru tərəfindən, istəyir Milli Bələdiyyə Asosiasiyaları tərəfindən, istərsə də Ədliyyə Nazirinin müvafiq qurumları tərəfindən bu istiqamətdə, yəni bələdiyyə büdcəsinin demək ki, artırılması ilə bağlı müəyyən addımlar bu günə kimi atılır. Tutalım ki, bələdiyyələrin avtomatlaşdırılmış məlumat sistemi var. Bu sistemin, tutalım ki, əmlak məsələləri dövlət xidmətinə qoşulma, inteqrasiya edilməsi məsələsi var. Hansı ki, bu inteqrasiya hesabına cari ildə Azərbaycan bələdiyyəsinin büdcə gəlirində minimum 18-20% artıq baş veribdir. Və yaxud da nəzərdə tutulur ki, tutalım, Ədliyyə Nazirinin mobil notariat sistemi var və yaxud da elektron icra sistemi var. Onların da bələdiyyə həmin o BAMS proqramına qoşulması məsələsi gündəmə gəlməlidir ki, əlavə, tutalım ki, bələdiyyə büdcəsinə əlavə maliyyə vəsait daxil ola bilər. Tutalım ki, ev alqı satqısı gedir, təsəvvür edin ki, Məmməd satır, əli alır, orada alqı satqı da məlum olunur ki, bu evin kifayət qədər müsəlcə əmlak vergisinin borcu var. Amma həmin sistemi qoşulandan sonra o proses bildiriləcək və dərhal da həmin borcu olan vətəndaş öz yerindəcə vəsaiti ödəyəcək. Yəni, borçda qalmayacaq. Və yaxud da digər məsələ, və yaxud da icra ilə bağlı. Məsələn, bələdiyyə vətəndaş borçludursa, vergi ödəyicisi kimi borçludursa, müəyyən bir bildirişlərdir, müəyyən bir xəbərdarlıqdır elde ediləndən sonra qanunvericilik qaydasında tutalım, onu icra probasiyaya yönəldir ki, yəni icra alsın, bunu versin. Amma bu müəyyən vaxt tələb eləyir də, o vaxtın azaldılması onlayn şəkildə ola bilər və elektron şəkildə ola bilər və o sürətli ola bilər və bələdiyyə büdcəsində maliyyə vəsaiti də vaxtında daxil ola bilər ki, bələdiyyə də vətəndaşın, sizin mənim kimi vətəndaşın qaldırdığı məsələ operativ şəkildə həll eləyə bilər. Yəni, belə görürük ki, burada daha çox biz maliyyə məsələlərinin üzərində daha çox köklənirik. Bunun fonunda müəyyən istiqamətlərdə yaxşı addımlar atıla bilər və ya işi daha da sürətləndirə bilərik deyə. Bəs yaxşı, bələdiyyələrin maliyyə məsələsi necə həll olunacaq? Maliyyələşməsi bundan sonra dəyişikliklər nəzərdə tutulub deyə düşünürəm. Hansı istiqamətdə olacaq və ya buna nəzarət mexanizmi necə həyata keçiriləcək? Demək, bu günləri qanunvericilik qaydasında Azərbaycan bələdiyyəsinin maliyyə vəsaitinin formalaşdırılması üçün konkret istiqamətlər, maliyyə istiqamətləri göstərilibdir. Yəni, əmlak vergisi ilə bağlı, torpaq vergisi, o cümlədən qeyri vergi ödənişləridir, mehmanxana rüsumudur, sonra avtodayanacaqlardır, sonra digər ödənişlərdir ki, var ki, o özəlləşdirmə ilə daxil olan vəsaitdir. Yəni, bu maliyyə istiqamətləri bələdiyyələr maliyyəsi haqqında, əsasları haqqında qanunu açıq aydın göstərilibdir. Sadəcə müəyyən məsələlər var ki, onu biz təkmilləşdirməliyik, oradakı borçluları aradan qaldırmalıyıq və orada biz əgər istəyirsə ki, bələdiyyəmizi inkişaf elətdirək və bələdiyyənin fəlsəfəsi nədən ibarətdir? Bələdiyyənin fəlsəfəsi ondan ibarətdir ki, vətəndaşların fəlsəfəsini qeyd edilir ki, vətəndaşların təşkilinin elə bir sistemidir ki, bələdiyyələr yerli əhəmiyyətli məsələləri sərbəst, azad və müstəqil şəkildə həll etmək iqtidarında olmalıdır. Amma biz bunu sərbəst şəkildə, azad şəkildə, müstəqil şəkildə o problemləri həll eləmək üçün şərait yaratmalıyıq. O şərait də nədir? O maliyyə istiqamətlərinin düzgün şəkildə, vaxtın şəkildə bələdiyyə tərəfindən yığılması, toplanılması və əldə edilməsidir. Amma həm də nəzarət mexanizmində, çünki nəzarət olmadıqca İnzibati nəzarət qaydasında qanunvericilik var. Qanunvericilik də qaydasında var ki, bələdiyyələr İnzibati nəzarət qaydasının Ədliyyə Naziri həyatı, o qanunvericilik İnzibati nəzarət Ədliyyə Naziri həyatı keçirir və o da ondan ibarətdir ki, bələdiyyə atdığı hər bir addım barəsində protokol qaydasını rəsmi qaydada o məlumatlandırır, dövlət orqanlarını məlumatlandırır. Mən nəzərdə çatdırım ki, o da artıq onlayn şəkildə həyata keçirilir. Yəni, orada artıq negativə, hər hansı bir nəsə bir qara məsələləri yol verilmiş. Çünki ona görə hər şey onlayn şəkildədir və vaxtı-vaxtında baxılır. Amma müəyyən boşluqlar ki, var.
Xüsusən də qanunvericilikdə, xüsusən də müəyyən bəzən olur ki, icra bələdiyyə münasibətləri düzgün tənzimlənmir. Bəzən elə olur ki, cənab prezident də bununla bağlı da söylədi ki, sanki bələdiyyə icra strukturunun hansısa bir şöbəsi bölməsi kimi fəaliyyət gözləyir. Yəni bu vəziyyətdən çıxmaq üçün o dediyimiz o məsələlər öz həllini tapmalı. O cümlədən də xüsusilə də nəzarət mexanizmi, ictimai nəzarət də olmalıdır. Sözsüz ki, ictimai nəzarət də həyata keçirilməlidir. Və nəticə itibarilə bu atılan addımlar bizim bələdiyyəmizin inkişafına müsbət təsir göstərəcəkdir. Vüqar bəy, son bir dəqiqəmiz var, ancaq bu məsələ də önəmlidir. Maliyyələşdirilməsi, nəzarət mexanizmi, ancaq burada bələdiyyə işçilərinin, yəni üzvlərinin seçilməsi məsələsi də var. İstərdim buna da bir qədər toxunaq. Yəni necə düşünürsünüz? Kifayət qədər bələdiyyədə işləməməli olan kadrlar var mı? Buna necə bir əl gəzdiriləcək, nəzarət olacaq, necə seçiləcək? Mən bu barədə özümün subyektiv fikrim bununla ibarətdir ki, biz seçici olaraq biz elə bir şəxsi seçməliyik ki, o vətəndaşlar tərəfindən qəbul edilmiş olsun, cəmiyyətdə çəkisi, nüfuzu və hörməti olan adam olsun, idarəçilik bacarığı olsun, da yəni o neqativə yönəlmiş adamları biz seçməməliyik və bu günə kimi elədiyimiz bir seçici olaraq da biz elədiyimiz səhvlərə bundan sonra yol verməməliyik və nəticə itibarilə bu proses əgər ürək açan şəkildə keçirilsə, düşünürəm ki, bizim Azərbaycan bələdiyyəsi yüksək səviyyədə inkişaf eləmiş bir mərhələyə çatacaq. Ümid edirik. Ümid edirik elə olar. Vüqar bəy, təşəkkür edirəm. Var olun.